Правильно это назвать священная война! Священная война! Rusiyanın paytaxtı Moskvada Putin tərəfdarları üçün konsert təşkil olunub. Buna səbəb bugün Ukraynanın 4 vilayətinin Rusiyaya birləşməsi ilə bağlı Putinin imzaladığı müqavilə olub. Qeyd edək ki, qondarma referendum nəticəsində Ukraynanın Donetsk, Luqansk, Zaporojye və Kherson vilayətlərinin Rusiyaya birləşməsinə dair müqavilə imzalanıb. Священная война! Бойся, старый мир! Лишённый истинной красоты, истинной веры, истинной мудрости, управляемой безумцем. Гойдай!